Lənkəranda yol nəqliyyat hadisəsi baş verib. Hadisə Lənkəran-Boradigah Masallı magistralının Lənkəran rayonunun Girdəni kəndi ərazisində qeydə alınıb. Masallı rayon Həsənli kənd sakini 64 yaşlı Məhəmməd Hüseyn Fərəcov idarə etdiyi Mercedes markalı 44 BR 444 dövlət qeydiyyat nömrə nişanlı avtomobili hərəkətdə olarkən idarə etməni itirərək yoldan çıxıb. Nəqliyyat vasitəsi 48 sayılı yol istismar idarəsinin hasarına çırpılıb. Zərbənin təsirindən avtomobil deformasiyaya uğrayıb. Ətrafda olan sakinlərin köməyi ilə sürücü avtomobildən çıxarılaraq təcili yardım avtomobili ilə xəstəxanaya çatdırılıb. Həkimlər onun vəziyyətini ağır qiymətləndirir. Qəza zamanı yoldan keçən qaz xəttinə də ziyan dəyib. Yol nəqliyyat hadisəsi ilə bağlı bir nəfər kişi cinsli dirsəyin açıq sınığı, diz qapağının açıq yarası, qarın boşluğunun, bel olmanın küt travması diaqnozları ilə Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə daxil olub. Xəstəyə zəruri ilkin tibbi xidmətlər göstərilib. Müalicəsi hal-hazırda reanimasiya şöbəsində davam etdirilir. Qeyd edək ki, nəqliyyat vasitəsini idarə edən sürücü Məhəmməd Hüseyn Fərəzov Həsənli kəndində ingilis dili müəllimi işləyir. Faktla bağlı araşdırma aparılır.